Han dostlar Taro Mage xoş gəlmisiniz. Kanalımıza yeni gələnlər, videolarımıza like atmalı, kanalımıza abunə olmaq və altdan bu da sakit qursa deyincə. <laughs> altdan yorum yazmağı unutmayın. Çünki sizin şərhləriniz mənə o emojiləriniz, xoş sözləriniz həqiqətən də müsbət bir enerji olaraq, pozitiv enerji olaraq, motivasiya olaraq geri dönür. Həmçinin o dediyiniz ə, səslə, işıqla bağlı Bu problemi tam həll eləyə bilmərəmisam amma yəni gözündən qaça nuanları xatırladıb, yəni mənə dəstək olursunuz, əksinə imizi mən yerinə, yəni xoş oluram ki, kanalımızı daha da təkmilləşdirək. Bunun üçün çox sağ olun. Kanalımızda dəstə seçlər, rituallar, həftəlik bürclər haqqında tarot və astroloji yolma və daha da fərqli motivasiyanızı artıracaq konseptlər var ağlımda. Onları da reallaşdıracağam dediyim kimi, yəni e, biraz zaman və daha da uyğun zaman gözləyirəm ki, kanalımızın kütləsi böyüsün və e, özüm də öyrənirəm sərələr var, yəni montaj falan, bu işlərdə bacarsam çəkəcəm yəni, ümidlə. Eee, daha sonra nə deyim? Hə, bir də videolarımızı dostlarınıza atsınız, çox sevinərəm. Kanalımızın böyüməsinə səbəb olarsa, həmin zamanda dostlarınızı belə bir kanala tanış etmiş olarsınız. E, onların bürclərini onlara ata bilərsiniz. Bu günlərim gələ bürcünüzü dolça bürcü. Ümumiyyətlə e, bu həftə dolunay var. Dolunay haqqında danışım ki, bütün bürclərinə təsirici birinci sevgiliyində necə təsir edəcək. Şir bürcündə girişəyə, 2021-də Şir bürcünə girərək, ona görə də əyləncə, həyecan, xoşbəxtlik, yəni bunlar kimi bu cür enerjilə həyatımıza qonaq olacaq. Həftə günəş üçkən şəkildə Uran'da olur və bu Uran'dakı ə, bizim şur altımızı və şur üstümüzü təmsil edir. Yəni beynimizdə bilinməz dər, suallar varsa, bir insanla bağlı sualınız varsa və bir məsələ ilə bağlı olacaq, olmayacaqla bağlı suallarınız varsa və çəkinliyiniz, dininizə gətirməyə çəkinməyə də çəkinliyiniz və ya toxunmaq istəmədiyiniz mövzular varsa, onlara toxunub onları gündəmə gətirə bilərsiniz. Bunun üçün ən uyğun, yəni zaman, ən doğru zamandır. Əgər bir nə məqsədiniz varsa, patlayıcı sualı soruşun insanlar. Onunsa dəyişik mövzular, hadisələrlə maraqlanacaq. Münasibətlərdə hərəkətlənmələr, yeniliklər olacaq. Yeni öyrənmə, öyrətmə istəyi həyatımıza sevinc qatacaq. Qısamüddətli addımlar və ticarət. Ticarət məsələn Hər hansı bir sahədə hobbiniz var, ə, sənətlə bağlı sahələrdə ən çoxda və öz işinizi, daha doğrusu öz hobbinizi işə tökmək istəyirsiniz, amma qısa müddətli, yəni alınar-almadan, alınmaz-almaz, tutar qatıq tutmaz ayırğın deyirsəniz, mütləq bu zaman dilimində edin bu işi. Yəni mütləq bu ə, sənət yaradıcılığınızı ortaya qoyun, çünki ə, böyük bir partlayışlar səbəb ola bilər. Yəni həyatınızda siz qısa müddətli fikirləşirsiniz, amma qalıcı izlər buraxa bilər. Ə, daha sonra deyim ki, çərşənbə günü 30 dekabr səhər 7 dan 8 dərəcədə Xərçəp bürcündə dolunay olur. Yəni bu dolunay Neptun və Venüs düz bucaqla girir və eyni zamanda Jupiter-ləndə Uran da dik bucaq altında girdiği üçün 18 dekabr və 18 dekabrdan sonrakı həftələrdə bizim həyatımızda bu daha da enerjiləri hiss edəcəyik. Məsələn, ətrafda olan ciddi məsələlər gündəmə gələ bilər. Ondan sonra reaksiyalar bu məsələləri yaradı, yəni reaksiyalar bilinə bilər. Məsələn, sosial şəbəkələrdə qadın və cəmiyyətlə bağlı münasibətlər faktlar ola bilər ki, bunlar daha çox tənqidə tənqid ediblər. Bununla bağlı biz də fikirlərimizi deyə bilərik. Çalışın özünüzü əsebləşdirməyin, görməzdən gəlin bu məsələləri. Daha sonra 31 e, yox, bir də uran deyim. E, uran nədir? Venera. Venera planetində dedil axı, Venera və Neptun düzbucağın altında gedir. Venera planeti bizdə daha çox pul evimizi təmsil edir. Venera pul evimizi təmsil etdiyi üçün e, necə deyim? Yeniləyə etmək istəyirsinizsə pulla bağlı. Çalışın yeni ildən sonra elə, amma yəni uyğundur bu həftə. Yeni ildən sonra da axı həftəmiz davam edir. E, yeni bir şey, yeni bir addım və ya pulmamarlı kredit, yardım, et, yardım axtarmısınızsa və ya birinə-bir pul vermisiniz, alacağınız varsa, bu məsələlər gündəmdə ola bilər. E, Ödənmələr də qışarı. E, bir də ən əsası bunu deyim, hə bura diqqət edim. bunun bütün gücləri de deyirəm, diqqət bir şeydir. 30 daha doğrusu 30 dekabrdan ayın birine geçen gecə, 30 dekabrdan ayın birine geçen gecə. Niye mənim üstü dilim dolaştı? Hə, bu dekabr ayı bitir, yeni yıl başlayır. Və biz həmişə şey eşlik deyirdiler, yeni ildə hoş arzular tutun, dilaylar tutun. Bu ay həqiqətən də bunu edin. Həqiqətən də bu kanalın izləyicilərindən bunu istəyirəm. Çünki e, bu gecə, yəni həmin o gecə, bəhs etdiyim gecə enerjilərimiz daha da yüksək olacaq o enerjilə əsaslanmasa deyirik ağzı faldı dediyi oldu. Bir şey istəyirsiniz, bir də görürsüz ki evə gələndə o şey yəni evdə var, bir yemək xətrinizə düşür. Gəlirsən, a, var, keş başqa bir şey diləsəydim, keş başqa bir şey istəsəydim. Həqiqətində həmin ərəfədə arzularınızın ə, həqiqətən reallış, ə, reallığa tökülməsi, ə, reallaşması, həyatınıza qonaq olması çox böyük bir ə, ə, ə. yəni necə deyim, böyük bir şansdan ola bilər. Sadəcə bunu deyim ki, həmin ərəfədə, yəni bu həmin dediyim gecədə bir az daha çox ə, Azizə kartı ə, temalı enerjilərdir. Ə, azizə də ki, məsələn, elə bir xarakterdir ki, o bizdən, yəni biz ona bir şey verməliyik ki, o bizə bir şey versin. Məsəl üçün, maddiatla bağlı sıxıntı çəkirsiz. Siz ə, maddi məsələlərdə və çətini çəkən birinə sıxıntı çəkdiyiniz halda kömək etsəniz, bunu sizə 10 qatını verəcək həyat ə enerjilə bu sizə onqatını geri qaytaracaq. Ona görə də həqiqətən də fədakarlıq etməy lazımdır. Bir şey istəyirsinizsə, həmin şeydən biraz ödün vermək, fədakarlıq etmək lazımdır. 31 dekabr və 1 yanvar tarixinə diqqət. O vaxt mütləq bir dənə də olsa arzu tutun. Markalar üçün də arzu tuta bilərsiniz. Bunda sizə böyük bir enerjisi toxunacaq. Happy hə, də bunu deyim həm ay marsdadır, həm günəş marsdadır. Bunun çündə yanvar ayı, bu pandemiya, məsələn uzun çəkə bilər. Və yax da hər hansı bir xəstəliklər ilə bağlı problemlər gündəmdə ola bilər. Çalışın özünüzü qoruyun, sağlamlığınıza diqqət edin, çünki ə, yeni ilə gedirik. Yeni ildə əslində belə bir idi ki, yeni dəyişiklikliklər olacaq bir il idi, yəni. Böyük bir stress sıçrayışlar olacaq. Həmçinin nə stress sıçrayışlar olanda təbii ki, ə, bir yerdən verəndə bir yerdən həyat alır. Ona görə də orqanizmamıza fikir verməli, xəstəliklərə diqqət. Harda necə geyinirsiniz, məsələn, qalın geyin yəni ondan sonra maska taxın, insanlarla çox ın, haşır neşir olmayın, yəni insanların çox olduğu bölgədə olmayın, yəni görünməyin. Ondan sonra nə deyim? Dolça bürcünə bəs necə təfsir eləyəcək? İlin son həftəsi əyləncə məsələləri və s. başqa bir hadisələrlə başlayacaq bu həftə. Yəni temanız həm əyləncə məsələləri olacaq, həm də müəyyən məsələlərdə hadisələr, xəbərlər eşləsiniz. Xobi, təhsil addımları varsa əgər həyatınızda, bu sahələrdə hərəkətlənmə olacaq özəl həyatınızda. Uşağınız varsa və s. bunlar daha çox ailə məsələləri ön planda ola bilər. Həyata baxış tərziniz çox sakit tərzdə olacaq. Evinizin bütün işlərini rahatlıqla həll edəsiniz. Yəni bütün o yığılan işləri bir qələmdə belə tez bazar belə Çox rahat bir şəkildə, tələsmədən həll edib qoyasınız yığasız qırağa. E, daha sonra nə deyim? E, əgər, yəni yazırsınızsa, çəkirsinizsə, hər hansı bir şey öyrənirsinizsə, e, bu sahədə yaradıcılığınızı maksimum səviyyədə işlədin. Çünki sizə çox böyük geri dönüş təsir olacaq. E, Çərşənbə günü Xərçəng bürcündə birliklik dolun ayı var. Bu sizin sağlamlıq məsələlərinizə enerji verir. Baqalarına da e, ümumi danışanda sağlamlıq məsələlərinə çox değindim. Ona görə də çalışın özünüzü qoruyun hər hansı bir şeylə bir probleminizə həll ilə məşğul olursunuzsa sağlamlığınızdan məsələn nəyisə düzəltmək istəyirsinizsə bu çox ciddi bir şey də olmoya bilər yəni kilo artımı kilo vermə də ola bilər yəni, bu məsələlərə əgər ciddi düşmüsünüzsə böyük bir dəyişiklik əldə edəcəksiniz biraz gərginliyə diqqət edin problemlərə diqqət edin xəfif yeməkləri yeyin yenil gecəsi çox belə çox belə necə deyim, qatı yeməklər yiyib mədənizi zorlamayın, çünki ə, mədə ə, bağırsaq ə, sistemlərində bir az problemlər ola bilər. Ondan sonra daha da nə deyim, hə, bir də ay şirdə girdiyi üçün yeni ilə qurduğunuz xəyallar, düşüncələr, ə, münasibətlər ailə ilə bir yerdə keçiriniz. Xudmani yeni ilin idi başa vurasınız. Gərək görəy tarot bizim üçün 28 dekabr və 3 yanvar həftəsi üçün nə deyir? Əziz dolçalar baxıram, baxıram. Bu nə ya? Şufa kartı mən səhv eləmirəmsə bir bürcdə də çıxmışdı bu kart. Çox baş oxşar temalı kartlar çıxır. Yəni şənlik falan, abı havasındadır bürclər. Təbii ki, yeni il həftəsi, ona görə. Demək, ki, bir işiniz var, bir iş görürsünüz. Bu işlə bağlı Çox zəhmət çəkmişsiniz. Bir işlə bağlı zəhmət çəkirsə, sadəcə zaman duruxubdur, iş irəliyə getmir. Yəni necə deyim, sanki alınmayacaq o şey düşüncəsinə qapılırsınızsa, ə, inatkar olun. Çünki həqiqətən də bu enerjinizi artacaq. İnatkar olub e, alınmır, mən alandıracam deyin, deyəsiz də. Şübhələriniz də ə, zamandan ə, öləcək, sönəcək. Çünki ə, bu xoşbəxtlik kartıdır. Yəni bu şpələniz, bu işlə bağlı neqativ enerjinizi götürüb aparacaq. Yəni sadəcə bir az da çalışın, pes etməyin, yəni, əsla yəni itirməyin zəhmətinizi. Əgər e, insanla bağlı baxırsınızsa, hər hansı bir insanla e, münasibətiniz varsa, ya platonik sevirsiniz, ya sevgilisiniz, küsmüsünüz. E, xoşa gəlmə sözləri olubsa və ya hər hansı bir insanın əlaqəniz varlı, sizin ondan xoş xoşunuza gətirici və onunla əlaqəniz təsirli isə, e, zəhmət çəkirsiniz sizə. Yəni necə deyim, çox dəyər vermisiniz, uzun müddət danışmısınız kondisiyondan, e, bu insandan bağlı yeni bir addım gələ bilər şübhələriniz var. O insan sizin ağlınızda suallar qoydu. O suallar gəlib cavablandıracaq. Daha sonrası xoşbəxt sonluq olacaq. Çünki bu bu kart sonranın xoşbəxtliyini ifadə edir. Yəni özünə sonrası xoşbaxt olacaq. Dolça bürcü sağlamlığına mütləq diqqət etsin. Ciddən bu kart çıxdı. Yəni astroloji yorumunuzda da dediyim əgər bir qərarınızı qırıbsa, onunla bağlı fikirləşirsinizsə, axşamları yata bilmirsinizsə, məhkəmə edirsiniz beyninizdə ki, mən bir qərara varmalıyam, yəni artıq qərar zamanım gedir, yəni bir qərar verim, yəni bu məsələni ya kəsim atım, ya da bir şey suallarımı cavablandıraq deyirsinizsə, bu həftə bu ə, məsələ ilə bağlı böyük bir irəliləyiş əldə edəcəksiniz. Bunu sevgiyə yazdım mən. Ə, i̇şlə bağlı ola bilər. İşlə bağlı məsəl üçün hər hansı bir işiniz zaman dilimində duruxubsa, əgər Ə çox istə bir az gözləməliyiniz, xoşlamadığınız, pesimiz xəbərlər almısınız sizə. Ona görə də narahatsınızsa, qayğı hissi ilə yata bilmirsinizsə, bu məsələdə yəni sizin məsələniz həll olunur, ola bilsin məhkəmə işiniz də ola bilər. Həll olunur və sizə uğurlu bir dönüş olacaq. Yəni sizə pozitiv olan bir aldadıcı bir görünüşdür. Sadəcə bu görünüşdür, yəni pis getdiyinə dair, yəni görünüşdür. O, tərsinə olacaq, yəni pozitiv olacaq. Gözdəməli insandır. Çox şehnəslisiniz. Bir də sağlamlığınıza diqqət edin. Bu kart çıxdısa, təbii ki, sağlamlığıdır. Göstərir ki, bəzi xəstəlikləriniz ola bilər, yəni biraz diqqət eləyin, yediyinizə, içdiyinizə. Daha sonra A. Wow. Burda bir keçmişdən bir adam var. Yəni net olaraq keçmişdən bir. Keçmişdən bir dostunuz ya da keçmişdən bir insandır bu. Bu insanla bağlı Fərqli problemləriniz varsa, bu insanla bağlı ıı, fərqli mövzularla, yəni bir mövzuda deyil ki, problem deyirsiz sizə, yəni bir neçə mövzuda da, belə o insana çox şans vermisə, o şansı görmüyüb, itiribsə, hətta qıcıq edirsə sizə, yəni daha badalaşdanla ayrılmışsınızsa, bu insandan bir addım olacaq. Am bu egoist şəxs gedib gəlməcəyə, yəni bu egoist şəxs yəni qatnə ilə bağlı çırpıb gedibsə, müttəq diri at kimi gedən it kimi dönə, dönəcək. dönəcək. Gərəsi sizə qalıb. Yəni siz seçərsizsən, yəni, qəbul edəyərsiz yoxsa eləmirsiniz, o sizə qalır. E, Mənnə bu qədər əziz izləncilər, e, kanalımıza abunə olub, videolarımıza like atmağı və aşağıda şərh yazmağı unutmayın. Dostlarınızı da onların e, videolarını açsanız, çox-çox-çox sevinərəm. Özünüzə yaxşı baxın, sağlamlığınıza diqqət edin. 30-dən birinə keçən gecəyə diqqət edin. O gün dua edin, çoxlu bir də nə heç hansı arzu tutun, yəni möhkəm bir şey istəyin. Hətta səhifəmdə rituallar var, onlar da edə bilərsiniz bu suru tiyini təfsir eləyirəm. Çünki o ritualı həqiqətən də 2 dəfə sınamışam və ikisində də olmaz dediyim şey olubdur. Ona görə də özünüzə diqqət edin. Sağ olun. Sizdən sevirəm. Xoş yenilərlə.